Türkiye ile Ermənistan arasında münasibetlerin istiləşməsi bugün sadə vətəndaşlar arasında da en çok müzakirə olunan mövzulardandır. Kimisi bunu yanlış hesab edir, kimisi de iki qonşu ölkənin münasibetlerini Azərbaycanın mövqeyi nəzərə alınmaqla yoluna qoymaq olduğunu bildirir. Biz de Bakı sakinlerinden soruşduq. Sizce Türkiye hansı halda Ermənistanla barışmalıdır? Cevabları eşitək. Ancaq Ermənistanla Azərbaycan münasibətləri düzələndən sonra barışacaq tam. İndi bu fəlakətlə bağlı quru sərhədlər açılıbsa, bu hələ barışmaq deməkdir. Vaxt gələcək, onsuz da barışacaqlar. Vaxt gələcək, indi vaxtı deyil. Baxmayaq ki, ermənilər köməkliyilə indi Türkiyə. O da böyük işdir, o da xalq diplomatiya deməkdir. Mən elə gəlir ki, axırı... bunların münasibətləri yaxşı olacaq. Mən belə başa düşürəm ki, bu regionda Azərbaycanın və Türkiyənin birlikdə olan bir siyasətinə görə bu regionda stabillik olacaq. Mən gözləyirəm və ehtimal edirəm ki, çox yaxın zamanda iki tərəf arasında əlaqələr möhkəmlənəcək və açılacaqdır. Amma bu demək deyil ki, iki tərəf arasında əlaqələr də tam bir dostluq səviyyəsi çatacaq. Heç vaxt, yəni, çünki iki tərəf arasında tarixi düşmənçilik var. Ermənistan gərək 100 il yaşayaq, 100 il gedək türklərin ayağına yıxılakın onlarla barışaq, ancaq belə yolla. Ayrı da onların əlaçları yoxdur. Ermənistan Türkiyəni barışmaq biraz qeyri-mümkün ki, mənim fikrimcə. O halda barışa Azərbaycan torpağına əl çəksin, işğalçılığın əl çəksin, belə o yalan böyütanlardan əl çəksin. Türkiyədə mən elə gəlir yaxınlaşmalı da, bu ərazidə ölkə olan ölkələr hamısına nə qədər, deyək ki, sülh olsa, mehribançılıq olsa, iqtisadiyyat inkişaf eləyəcək, əlaqələr inkişaf eləyəcək hər bir dövlətin, o cümlədən Azərbaycanın da, elə Ermənistanın da, Gürcüstanın da, Türkiyənin də xeyrini olacaq. Türklər də bizim soydaşlarımızdır, qardaşlarımızdır. Yəni, olan barışmağı heç bir halda düzgün olmaz. Yəni ki, qanımız hələ qurumayıb, onlar da bizim qardaşlarımız, soydaşlarımızdır. Onların yəni, barışmağı heç bir halda mənə gəlir ki, düzgün olmaz. Sərhədlərin bağlanması, digər məsələlər bizim Respublikamızda qarşı yönəlmiş hərəkətlərə qarşı Türkiyə öz sərhədlərini Ermənistanın üzünə bağlayıb. Bu səbəbdən də bizim qoyduğumuz şərtlər Zəngəzur koridorudur, bizim belə deyək, sərhədlərin demarkasiyası, delimitasiyası həll olunandan sonradır. Qarabağ ermənilərinin Azərbaycan konstitusiyasına tabi olub, bizim qanunlarla yaşadıqdan sonra niyə də barışmasın? Mənə belə gəlir ki, məndən olsa Türkiyə ki, Ermənistandan nə də biz barışmarıq. Çünki onlarla barışsan da heç bir xeyir yoxdur. Onları biz çox yaxşı tanıyırıq. Çünki onlarla qonşu yaşamışıq. O halda ki, yalnız Azərbaycanla əlaqə qurulandan sonra, belə yox, belə düzgün deyil. Gərək bizimlə, Azərbaycanla əlaqəsi olsun, normal münasibətdə olundan sonra, danışıqlara razılıq verərsə, bizim sürtün danışıqlarına. Ondan sonra yolların açılması düzgün olardı.